Şəhid Ramil Yusifzadənin cənazə kimi tək bir ayağı ailəsinə gəlib. Biqaz xəbər verir ki, bu barədə jurnalist Yalə Mütəllimova sosial şəbəkədə paylaşım edib. Yusifzadə Ramil Adəmoğlu, belə bir şəhidimiz var. Adına heç yerdə rast gəlmirik. Ailəsi çox arzusundadır, onun haqqında danışılsın. Onun da şəkilləri paylaşılsın. Lütfən paylaşın və bilin, Ramilin cənazə kimi tək bir ayağı gəlib ailəsinə. Ruhu da, cismi də əbədi olaraq Qarabağda qalıb. Ailə vətən sağ olsun deyir. Amma gərəkdir ki, biz o vətənin bir parçası kimi bizə düşəni edək. Bu şəhid balamızı unutmayaq. Allah rəhmət eləsin.